Salam dəyərli həvətlərin, vətənlərin, hərbinizi salamlayıram. Mən siyasi bloqer, Azərbaycan ordusuna ehtiyatlı olan zabiti Qabil Məmmədov. Dəyərli vətənlərim, yəqin ki, məlumatlar dünən darıxdınız, canlı yayım açmadım. Bəli, həmişəki kimi Almaniyada mənə baskı oldu. Dəyərli vətənlərim, baskının təfərrüatlarına keçməyəcəm zaten. Bu vəkilimə, kriminal polisa məlumat vermişik. Baskının təfərrüatlarını deməyəcəm. Yəni demək məsləhət deyil. Zaman gələcək efirdə deyəcəm. Necə oldu, nə tər oldu. Hər halda bir onun deyim ki, baskın olmamışdan qabaq Rusiya rus rusaya oxşar insanın bizi videoya, kameraya çəkməsi gözümüzə ilişdi. Və nə, aydın olur ki, Rusiyanın da ola bilər İlham Əliyev, Nəciməddin Sadıqov, general qurmay başkanı, hərbiçilərimizin qatili ə e, ola bilər Rusiyanın FaceSpace-dən istifadə edibdi. Hə, e, bu e, gözümüzə çarptı. <coughs> Sadəcə o nə demək istəyirəm, mən ağzımdan nə çıxırsa e, onu isbat eləyirəm zaten. Sadəcə təfərrüatlar deməyəcəm. Onu deyə bilərəm ki, 2 dəqiqə zaman kəsmində keçişəsi olsaydı, onların mühasirəsindən çıxa biləyidik. Diktator Əliyevin yenə göndərdiyi, məni döyəndə göndərdiyi Vita Məni də Göyə dö də dəəndə göndərdikləri idmançılar <coughs> və sairə və ilə. Sadəcə olaraq müəyyən anlaşılmazlıqdan istifadə elədim. Elədik ailəcə oradan alandıq. 2 dəqiqə geciksəydik onların mühasirəsindən çıxa bilməyəcidik və yoldaşım da məndə intihar eləyəcidi. Buradan mən səslenirəm, xanım Merkelə. Almaniya kansleri xanım Merkelə. Buradan səslenəm Almaniya Daxili İşlər Nazirinə, buradan səslərlən beyinəhaq qurumlara, Avropa Şurasına səsənirəm. Biz Əliyevlərə, Əli qanlı terrorist, diktator İlham Əliyevə təslim olmayacağıq. Dünən uşağımın 40 qız qızdırması var idi. Xəstəxanadan gətirmişdim. Yoldaşım da ondan 1 gün qabaq vəziyyət ağrı idi. Təsəvvür eləyin ki, gedirik, arxamıza düşəblər. Və yoldaşım dedi ki, Olara əsas siz lazımsınız. Ara küçələrlə qaçın. Yusiflə mən qaçası olduq, amma qaçmadan öncə 40 qızdır mənim uşağım anasının qucağında qaçıq söylədi ki, "Ana, biz nədən e, İlham Əliyevin kötü adamlarından qaçırıq? Qaydaq onları döyək." Və mən bir sual verdim. Üzr istəyirəm sizlərdən. Yoldaşıma bir sual verdim. Əliyevlərə əsir düşmə. Dedi, mən onu evdəyikən fikirləşmişdim, narahat olma. Təsəvvür edin ki, uşağın Nava e, Nurafeini e, antibiotik dərmanları yaddan çıxıb, amma əsir düşməmək üçün hərsa bir nəsə bir, nələrsə atacağımız addımlar yaddan çıxmayıb. İlhan Əliyev öz imicini itirib İlham Əliyev bütün əlləri xalqın qanına batıb bütün dünyada imicini itirən indi də Almaniyanın imicinə zərbə vurur. Zaman var idi mən polisa deyəndə ki, məni aparacaqlar, vuracaqlar. Mənə e, ciddi almadılar məni, amma mənim evimdə, evimin qarşısında məni ağır xəsarətlər yetirəndə İlham Əliyevin adamları e, Almaniya tarixində bəlkə də belə ə bandallıq belə hegemonluq olmamışdı. Alman polisi şahidə oldu ki, bəli, Əliyevlər belə şərəfsizlik də edərlər, belə zoracılıq edərlər. Biz yenə də təkrarlayım, Almaniyanın kanslervinə, beynəlxalq təşriflərə, Avropa Şurasına məni bütün dünya tanıyır. Axırıncı Elə 2 aydan bir 3 aydan bir kanallarımı Əliyevlər bağlatdırır. Bu və ya digər şikayətlər adı altında bağlatdırır. Axırənci bağlanan kanalımda 26 milyondan çox e, İnqilab TV-də, İnqilab TV Azərbaycanda 17 milyon insandan izləmişdi. Bu videonu da milyonlar izləyəcək. Bu videonu milyonlar izləyəcək bir siyasi bloqeri müdafiə eləyə bilməyən Almaniya dövlətinə hər halda müsbət ə reyk asandırmayacaq. Nə isə təsəvvür edin ki, dəyərli vətənlərim. Əgər mən yenə səslənirəm, bəni hətta şratlara və sayın kansler Angela Merkel-ə ölməli adam amsa, Almaniyada öldürün məni. Ə جناyətkar amsa, Almaniyada həbs edin məni. Oлма əsla və əsla mən İlham Əliyevə təslim olmayacağam. Bizim ancaq meydımıza sahib çıxa bilər İlham Əliyev. Mən razı olmaram biz, mən də yoldaşım da, mən də hərbiçik. Mən razı olmaram ki, mənim uşağım baxa-baxa anasını, yəni yoldaşımı oğlumun gözləri qarşısında zorlasınlar. Mən razı olmaram ki, mənə heykələ Heydər Əliyevin Heykəlinə 50 illik bir diktator Heydər Əliyevin heykəlinə baş əymək üçün mənə müxtəlif işgəncələr verələr hər gün. Məni aşağılayar. Qurt təslim olmaz. Qurdu əhəlləşdirmək mümkün deyil. Biz oğul soyundan gəlinə gəlinə qurd ailəsiyik. Yəni hər halda Almaniyanın imicinə müsbət təsir göstərməyəcək. Elə bax, mən yayımlayiram bax bu videonu yüzlercə saytlar, media qurumları yayımlayacaq. Dünyanın bütün ölkələrindən yayımlanacaq bu. Milyonlarca insan baxacaq, 10 milyonlarla insan. Elə bax bu video Almaniyanın imicinə müsbət rəy qazandırmayacaq. Dövlət əhliyetlər, dəyərli Azərbaycanlılar. Media qurumlarına da xahiş edirəm ki, bu videonu paylaşsınlar. Mən başa düşmürəm, orada bizi çəkən rus suydu. İlk dəfə bizi çəkən bunlar rusların da mı köməyindən istifadə elirlər? Nəcməddin Sadıqov, İlham Əliyev ruslardan mı? Rusiyada Facebook-dan istifadə edirmi? Haçan Rusiya Putin Rəqibi Navalnini zəhərlədi. Onun hesabatını haçan beynəlxalq qurumlara verə bildi ki, Azərbaycandakı qubernator hesab olunan İlham Əliyevin də üstündə onunla birləşib məni öldürsələr, Putin və yaxud İlham Əliyev mənim ölümümün hesabatını verə biləcəkmi? Nə isə. Əziz vətəndaşlarım, bilirsiniz, dərk eləmək, uşağı dərk elətdirmək mümkün deyil. Mən sadəcə məndə e, yəni bu yola girmişəm, bu yolun geri dönüşü yoxdur. Uşağa başa salmaq olmur. Xocalın soyqırımını yadınıza salın. Bəhvür Suriyadakı hadisələri yaddınıza salın. Qlobal, dünyavi problemdir. Hər kəs qaçır, hər kəs qaçır. Amma burada hər kəs həyatını yaşayır. Biz qaçırıq. Biz qaçırıq. Yeterli mühafizə edilə bilmirik. Yeterli mühafizə olunmur ki, biz qaçırıq. Uşağa başa salamıram bunu. Uşaq deyir, mənim atamı gündə insanlar 100 minlər Milyonlar mənim atamı gündə 10-15 saat vaxtını itirərək atamı izləyirsə, atamın sözünlə meydanlara minlərlə insan çıxırsa, atam bu qədər sevilirsə bütün dünyada bəs nəyə görə Almaniya müdafiə eləmir? Atam cinayətkar deyilsə, sevilirsə, demokratiya üçün, söz azadlığı üçün çalışırsa Halbın sözünü deyirsə, bəs nədən Almaniya dövləti müdafiə eləyə bilmir? Əcəba hansısa bir Avropa Birliyi-ndə olan dövlətlərin hansısa bir vətəndaşına və yaxud Alman vətəndaşına mənə olan baskıların təzyiqlərin mində biri ona olunsaydı, ona da mənimlə barabar eyni, eee, münasibətdə yanaşılacağı idi. Hə? Mən başa düşə bilmirəm, anlaya bilmirəm mən. Sadəcə olaraq əzizəm vətənlərim, qayış iləm biraz yavaş danışıram ki, alt yazılar incələ stilində gedə bilsin. Ee, vəziyyət gərgin idi. Hal-hazırda bu gün saat 11, dünən baskın olub, dünən mühasirədə olub evi. Bu gün saat 11 sonra kriminal azada çıxdılar vəkillər. Ə, aeroportlara mədduflar getdi beynəlxalq təşkilatlardan Azərbaycan səfirliyinin maşınları titik titik aransın. Hər hansı bir eee gizlin qaçaqmalçılıq olmasın. Azərbaycan ə, Azərbaycana gedən uçuşa təyyarələr, Azərbaycan səfirliyindən girən maşalar biz çox zaman onları yoxlanılmadan keçirlər. Hələ-hələ mənim barəmdə ciddi məlumatlar verildi. Frankfurt aeroportu, Düsseldorf aeroportu daxil olmaqdan bütün aeroportlara hələ hazırda gü güvənlik acısından yenə ə, qərar verdilər ki, güvənlik acısından rahat ol, kriminal polis devriyəyə girdilər. Mənim evimin ətrafında olan dünən qaçaq, bu gündə kameraya çəkdim o qaçaqan adamlar ə, hamısı artıq verildi lazım olan yerlərə. Nə isə ə, mən üzərimə düşəni hər şey eləyirəm. Beynəxal təkliflər, xahiş edilən üzərinə düşəni hər şeyi eləsinlər. Eləyənlər var, bilirəm, eləməyənlər də eləsinlər sonuncu intiharaq qalxışacağam. Yəni bu aydın məsələdir. Amma dolsun Qurani-Kərimə zabit şərəfmə ki, nə mən, nə yoldaşım Əliyevlərin əhnə salamat keçməməlidir. Çünki çünki orada aşağılayıcı hərəkətlər olacaq və bizi aydın məsələdir, öldürəcəklər. Eee, çox işgəncələr altında öldürəcəklər. Zaten mən bu vətən üçün, bu millət üçün ölməyə çalışan birisiyəm. Sadəcə olaraq mənim salamat canıma İlham Əliyev, Mehriban Əliyeva nə də onun adamları ulaşıb bilməyəcək. İntihar deyəndə fikirləşməsinə yarım saat kəndir belə gəldi, o belə getdi. 1 2 Mənim deyəsən hərbiçi olmağımı, yoldaşımın hərbiçi olmağını unudu bunlar. Biz Oğuz elindən gəlmə canvar ailəsi. Dəhləm vətənlərimdir, Azərbaycanı. İstəyir Alman polis olsun, Alman, eee, eee, Alman, eee, məsələn, vətəndaşı olsun, Alman. Yəni insan düşmənə, əli qanlı terroristə işgəncə edəcəklərinin yəni bunlar təslim olmamalıdır. Yəni dünyada qanun belədir, qayda belədir. Yəni bütün millətlər belədir. Yəni burada qeyri-adi bir hal yoxdur ki. Mən bilirəm ki, Azərbaycanda məni nə gözləyir. Mən bunun mesajlarını almışdım. Nə bunu mesajlar necə almışdın? Yəni sizlər də bəzən onun şahid olun. Sizlərdən tək xahişim nədir? Sizlərdən tək xahişim nədir? Bilirsiniz ki mənə normal vaxtda, normal günlərdə, heç belə problem olmayan günlərdə yüzlərlə desəm azdır, minlərlə mesaj gəlir. İndi bu videoya, bu video digər kanallarda paylaşılacaq, milyonlarla insan baxacaq. On minlərlə mesaj gələcək. Xahiş edirəm mesaj yazmayın. Narahat olmayın. Mesaj yazmayın. Mən onsuz da o mesajlara, o boyda mesajlara ürəyiniz yanır bilirəm. Mesajlara cavab vermək iqtidarında deyiləm. İndiki vəziyyətdə. Sadəcə olaraq sizdən tək xahişim paylaşın. Bütün sosial şəbəkələ, bütün media qurumları bu yayımı paylaşsınlar. Eee, mesajlar atmayın, çox xahişim. Bundan əlavə bilisiz ki, mən artıq başqa yerdəyəm. İnternet problemi və digər problemlər var. Sadəcə olaraq onu demək istədim ki, Fərid axaraq İlham Əliyev beynəhad təşkilatlar öz zərrə düşən eləsinlər. İlham Əliyev Azərbaycanı özünü biabr eləyib, özünü biabr eləyib, Almaniyanın da imicinə böyük zərbə vurmağa hazırlaşır. Nə isə Adil Əliyev gəlmişdi, yəqin milyonlarla pul gətirib. Nə isə İlham Əliyev bil deyirəm. Heç vaxt mənim canlı bədənimə sən və sənin adamların rast gəlməyəcək. Çalışacağam, qaşımaq da olar, o dollar, bu dollar, amma təslim olmayacağam. Skorpion səhstdan da təslim olmur. Ona görə xahiş edirəm Azərbaycan xalqından mübarizəyə davam. Sentyabrın 4-də yəqin ki Meydanda minlərlə insan olacaq. Minlərlə insan olacaq sentyabrın 4-də. Mütləq və mütləq İlham Əliyevin yaralı yeri odur. Cəmadi döyə bilmir, süyə bilmir. Erdoğan var, Türkiyə var. Biz NATO var, Qərb var, Avropa var. Bu anlamda çağırış edənləri susdurmaq istəyirlər. Dəyərlənmədən dələ Azərbaycanlılar sadəcə olaraq mətanətli olmalıdır. Geri dönüşü olmayan bir yoldayıq azadlıq üçün, demokratiya üçün hərəkətə keçməliyik. Daha da ciddi addımlar atmalıyıq. Biz də Almaniya kimi, biz də başqa ölkələr kimi demokratik söz azadlığının, insan hüquqlarının qorunduğu bir dövlətdə yaşamaq istəyirik. Bütöv Azərbaycan da yaşamaq istəyirik. Biz hal-hazırda Almaniyada, Avropada ev heyvanları demirəm, vəhi heyvanlar qədər Azərbaycan xalqına əliyevlər dəyər vermir. Soyqırım gedir Azərbaycanda. Soyqırım. Bunu hamımız məndən gözəl bilirsiniz. Soyqırım gedir Azərbaycanda. Nəysə. İlham Əliyev. İlham Əliyev, Mehriban Əliyeva. Dafne Maltalı jurnalist Dafne xanımı öldürdünüz, maşını partlatdınız. Nə bilm indi bəcədə mən apara biləcəm, sarasa zəhər sürtəcəksiniz, nə bilm nə edəcəksiniz. İlham Əliyev, bir qabiliyyət, min qabiliyyət deyirlər, deyirlər. Sənin işgəncə ilə öldürtdürülərlərini öldürtdürlər insanlardan artıq deyiləm. Ölüm hökmü olmaya-olmaya 77 nəfərin başının dərisini soyudun. Hamısı mənim zabit yoldaşlarım idi, qida daşlarım idi. Dilindən, cin sorğandan tok verdin. Öldürtdürdün İlham Əliyev. Nəcmiəndən Sadıqov öldürtdürdün. Dəyərli Azərbaycanlılar, dəyərli həmvətənlərim. 4-i sentyabrda meydana çıxanda Nəcməddinə cəza, Nəcməddini həbs et, Nəcməddini radd elə şüarlarını mütləq səsləndirin. Və mən sizi 4 gözləm izləyəcəm. Allah sizi var eləsin. Allah sizi bər xudar eləsin. Yola davam. E, sadəcə o düşdüyüm yerdə internetlə problem var. Yola davam, ancaq irəli, irəli. Geri dönüşü yoxdur. Geri dönüşü yoxdur bizim. Əziz vətənam. Möhkəm olun. İnşallah anlımıza nə yazılıbs, o dolacaq. Əcəl harda? Mayallah orda. Sadəcə o İlham Əliyev demək istədim. Angela Merkel Almaniya kansleyeri Sayna Angela Merkel, insan hüquqları qurumlarına, Umanrayis, nəmə o birisi tikşinatlara demək istədim ki İlhan Əliyev bu məsuliyyətin altına tam girib. Mənim öldürülməm, aparılmam ə, və yaft mənim həssə bir dar momentə düşəndə intihar edəcəyim. Ə, bu, ə, deməli məsulət İlham Əliyevin boynundadır. Mən təslim olmaram olaraq Sadəcə olaraq Almaniya bu işin arasındadır. Almaniyaya görə, eee, Alman polisi daha da ciddi alıb, daha da daha da vacib tədbirlər görür. Axı bunun bunun hasan yolları vardı. Nəysə. Hər zəhmətərlərin də Azərbaycanlılar yola davam. Yola davam. Demokratiya istəyirik. 50 illik Əliyevlər rejimini, terrorist Əliyevlər rejimini, eee, radd elib demokratik azad İnsan haqqlarının qorunduğu, Avropa dəyərləri istiqamətində, NATO istiqamətində hərəkət edən bir dövlət qurmaq istəyirik və onu da quracağıq. Sizlərə xahişim, bunu bütün sosial şəbəkələrdə çıxışın, paylaşın. Mən əsla və əsla onlara kəsdim olmayacaq. Sizlərə də ə, sözüm odur ki, geri dönüşü yoxdur. Belarusiya xalqına baxın, Belarusiya kimi biz də ayağa qalmalıyıq. Sağ olun, salamat qalın.